Beşinci elementdə xalq yazıçısı Natiq Rəsulzadə. Mən çox istərdim bizim gənclər kitaba qayıtsınlar. Onunla yazıya verilən qiymətdən. Oxumağı da çox sevirsiniz, yoxsa yazmağı? Qısa ömürlü kitablardan. Bir çox yazıçılar var ki, yaşayır, kitabları ölür. Hisslərin gücündən danışdıq. Belə kəskin xasiyyətlə məhəbbətinizi sevdiyiniz insanlara çatdırmağı bacarmısınızmı? 22 iyun. Hazırsınız? Saat 23-də. Onda getdik. ATV-də.